Salam müəllim. Salam. Doktor nə tərsiz, nə var, nə yox? Doktor, Buyurun. bağışlayın, narahat edildim. O, Beyləqanda o tapılan qızla bağlı sizə zəng elədim. Rəhmətə getdi. Bildim rəhmətə getdiyini, indi öyrəndik. Onun o ölüm səbəblərini zəhmət olmasa bizə necə açıqlamaq olar? Biz ora gəlmək imkanımız yoxdur. Bir telefonda elə zəhmət olmasa, az da olsa bizə məlumat verərdiniz ölüm səbəblərini. Ölümün səbəbi kəllə beyin travmasıdır. Ağır bədənlə insan uyğun gəlməyən bir ağır travmadır. Beyin əzilməsi. Doktor, bir də o xəstə... Travmadan beyin dağılıqdır, beyin əzilməsi. Doktor, bir də o xəstədə hansısa bir qırıq yerimi belə deyək də... Sanaq sümüklərində demişəm sizə, sanaq sümüklərində sınığı var. Sanaq sümüklərində sınığı var. Bəli, bəli, orada demişəm Çox güman olun... Oturaq və qaşıq sümüklərində sınığı var. Başa. Başa sağ alın layihəsində əzilmiş yara var. O da dəyib də, oradan yerə dəyib mi, nəyə dəyib mi, elə doktor. Başa alın layihəsində, sonra sağ layihəsində bir qansır var, 52 boyda. Ramalar var və əzilmiş yara var. İndi onun sürü ekstiyyətə görə bir şey olmur həyə gələ bilər də, qədək, o bizim funksiyamıza varlar. Bildim, başa düşdüm, bildim. Yox, ilkin məlumat kimi bilmək istəyirdik görək. Hə, indi onlar oradadır, meyxanadadır, və o, morqdadır, meyxanadır. Hal-hazırda meyit morqdadır, hələ ailəsinə təhvil verilmək. Bəli, bəli, bəli. Oldu, çox sağ olun, doktor. Sağ olun.